Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Biz bugün yenə də çox maraqlı bir mövzu ilə sizin görüşünüzə gəlmişik. Mövzumuz belədir. Bilirik ki, dünyada neftin qiyməti sürətlə aşağı düşməkdədir. Və Azərbaycan da neft ölkəsi olduğuna görə təbii ki, bu proses bizə də təsirini göstərəcəkdir, göstərməyə bilməz. Və bu bizim gündəlik həyatımıza necə təsir eləyəcək, əhalinin rifah halına necə təsir eləyəcək? Bu və digər suallarla bağlı biz studiyamızın çox hörmətli qonaqları ilə məsələ ətrafında fikir mübadiləsi eləyəcəyik. Onları, qonaqlarınızı sizə təqdim eləyirəm. İqtisadçı alim Nazim Bəydəmirli və Real Partiyasının icra katibi Natiq Cəfərli. Beləliklə, hörmətli tamaşaçılar, biz mövzunun müzakirəsinə keçirik bizim studiyamızın hörmətli qonaqları ilə. İlk sualımız belə olacaq ki, bu Nazim müəllim, Natiq müəllim, belə bir sizin açıqlamalarınız əsasında istəyirik ki, sizə suallar verək. Çünki çox maraqlı məqamlara toxunmuşsunuz. Əhalini indi hal-hazırda ən narahat edən məsələlərlə bağlı sizin açıqlamalarınız var son günlərdə. Neftin qiymətinin düşməsi, devalvasiya, yeni bir devalvasiya dalğası gətirə bilərmi? Və bax, bununla bağlı elə gəlir sualı buradan başlayaq. Kim cavab verəcəkdir? Təşəkkür edirəm dəvətə görə. Təbii ki, Azərbaycan neft-qaz ölkəsidir. Karbohidrogen ehtiyatlarından çox asılı bir büdcəmiz var və uzun müddət neftin qiymətinin aşağı olması təbii ki, yeni devalvasiya səbəb ola bilər. Bu baxımdan insanlarımız narahatdır, vətəndaşlarımız narahatdır. Çox təəssüf edirəm ki, ən az iki gün hökumət gecikir. Bu mənada insanları sakitləşdirmək üçün müəyyən açıqlamalar vermirlər. Hamı bilir ki, ajotaj fonunda istənilən vətəndaş əlində olan kiçik məbləği də belə dollara çevirmək istədikdə o banklara üst tutur və banklar da tələb təklif üzərində qurulan bir iqtisadiyyatda təbii ki, bunu biz Azərbaycana tam belə demək, uyğunlaşdıra bilmərik tələb təklif üzərində qurulmuş bir iqtisadiyyat baxımından. Ancaq vətəndaşlar əllərində olan kiçicik bir yığımlarını da belə, hətta aldıqları maaşı da belə xarici valyutaya çevirmək istəyir. Bu mənada həmin növbələr, həmin digər baxımdan bankların həmin ehtiyacları qarşılamamaq problemi ola bilər. Yeri gəlmişkən, bugün deyilən rəqəm 323 milyon dollar valyuta ərazında vəsait satılıb. Ancaq yanvar ayında neft fondunun səhv edilmək 300 milyon dollara yaxın bir ay ərzində satdığından daha 4 çox... 4 hərraca o qədər satıb. Hə, yəni bu hərraçda, bir hərraçda o qədər satıb. Yəni bu o deməkdir ki, ajotaj forunda insanlarımız bu, deyək ki, bankların, banklara biraz daha çox üz tuturlar. Mən özüm bu səhər-səhər banka getmişdim. Şahid olduğunuz hadisədən yazmışdınız. Banka getmişdim, əvvəllər müşahidə etmədiyim bir növbə var idi. Və əsas olaraq mən aldığım məlumat oydu ki, qızıl bazarının iştirakçıları daha çox bu alış-verişə üstünlük verirlər və daha çox deyək ki, onların hər bir də alış-verişi dollar üzərində olduğuna görə yəqin ki, daha banklara daha çox üst tutublar. O baxımdan mən vətəndaşlarımızı qınamıram. Hər şeydən özlərini sığortalamaq istəyirlər. Çünki hökumətin, hökumətin əvvəlki təcrübələri onu deməyə əsas verirdi ki, rəsmi insanlar bəzən bilərəkdən, bəzən bilmərəkdən bazarda həmin şəraitin yaradılmasına bir tövbə verirlər dırnaq arası. Mən hesab edirəm ki, hökumət anti-böhran tədbirlərini istənilən vaxt aparmalıdır. Daim aparmalıdır, gözləməməlidirlər ki, nəticə baş versin, onunla mübarizə aparsınlar. Səbəbi aradan qaldırmaq lazımdır. Bu səbəblər haqqında biz yəqin Natiq müəllimlə, Natiq bəylə uzun danışacaq. Ancaq mənim müşahidə etdiyim budur ki, iki gün ərzində hökumətdən bir açıqlama olmadığına görə vətəndaşlar, deyək ki, əvvəlki təcrübələrini arxalanaraq əllərində olan vəsaiti tez bir zamanda dollara çevirmək üçün çaba göstərirlər. Artıq sosial şəbəkələrdə də kifayət qədər şəkillər var, informasiyalar var ki, bəzi banklar artıq imtina edirlər nəqd
nəqləşdirməklə bağlı və ya konvertasiya ilə bağlı. Dediniz ki, 11 min dollar, səfərləməmsə açıqlamanızda da yazmışdınız ki, 11 min dollardan artıq icazə verilmir, elə deyil mi? Hə, 20 min manata qədər fiziki şəxslərdən gedir söhbət. Təbii ki, korporativ müştəriləri, hansı ki, hüquqi şəxslər və yaxud sahibkarlı fəaliyyəti olan, yəni böyünü olan vətəndaşlarımız kontrakt əsasında istənilən məbləği konvertasiya edə bilərlər və alış-veriş edə bilərlər. Yəni, xarici iqtisadi əlaqələrlə məşğul olan vətəndaşlar. Ancaq 20 min manatla bağlı, yəni 20 min manatı bir fiziki şəxs hər ehtiyaclarını qarşılamaq istəyirsə, onu ancaq dəyişdirilə bilər. Bu da bir növbəti bir problem yaradır vətəndaşlar. Çünki bir neçə gün bundan öncə Mərkəzi Bank valyuta mübadilələrini, valyuta tənzimləməsində daha liberal yanaşma sərgiləmişdi. Siz bilirsiniz ki, əvvəlki valyuta qanunvericiliyinə görə 270 gün ərzində kontrakt üzrə xaricə köçürülmüş vəsait müqabilində ya mal gəlməlidir və vəsait geri qaytarılmalıydı. Buna görə bir nəzarət var idi. İndi onu 2 ilə qaldırmışdılar bu yaxından. Və bir liberallaşma dalğası görünən kimi idi. Ancaq çox təəssüf olsun ki, koronaviruslu məsələsi və yaxud Rusiya ilə Səudiyyə Ərəbistanın neft müharibəsi mi gəldi bizim iqtisadiyyatın başında belə problem yaradı. Olmadı, bağlı sizin maraqlı fikirlərinizlə tanış olmuşdum, Nazim müəllim. Biz ona qayıdacağıq. İstəyirəm ki, hörmətli Natiq bəy də söz verək. Sonra o Rusiya məsələsi də çox vacib bir məqamlar var orada. Natiq müəllim, siz demişdiniz ki, açıqlamanızda neftin qiyməti hətta 30 dollara qədər düşsə belə, bu o demək deyil ki, büdcə boyu çökəcək. Elə deyil mi? Yəni, daha optimist bu məsələdə yanaşma mövqe göstərmişsiniz və demişdiniz ki, bu maaşların verilməyəcəyi demək deyil, təqavüllərin verilməyəcəyi demək deyil və s. Bununla bağlı, amma narahatçılıq da var, Nazim müəllim bunu qeyd elədi. Bəs problem nədədir o zaman? Əslində, mənim o dediklərimi normalda hökumət nümayəndələri çıxıb, normal insanlara izah etməliydilər və bir mətbuat konferansı şəklində müəyyən izahat tədbirləri çərçivəsində insanlara, Nazim bəy, hörmətli həmkarım da dedi, bununla bağlı açıqlamalar olmalı idi. Büdcənin özünün formalaşmasında neftin qiymətinin neçə olması birbaşa təsir göstərir ancaq neft sektorundan gələn vergilərə. Amma icmal büdcədə, yəni neft fondu ilə birgə formalaşan büdcəyə ciddi təsir göstərir. Əsasən də neft fondunun büdcəsinə təsir göstərir. Çünki neft fonduna daxil olmalar ciddi azalacaq. Bu il neft fonduna daxil olmalar təqribən 12 milyarddan biraz çox manatla ifadədə daxil olmalar gözlənilir. Bu da 55 dollardan hesablanır. İndiki qiymət səviyyəsi, yəni 35-40 dollar səviyyəsi ilin sonuna qədər davam etsə və yaxud da daha ciddi emmələr müşahidə olunsa, neft fondunun büdcəsində kəsir yaranacaq. Yəni, xərcləri ilə gəlirləri arasında ciddi fərq yaranacaq. İndiki qiymətlərlə təqribən 5 milyard manata yaxın fərq yaranacaq. Amma büdcənin özünə transferləri neft fondu dayandırmayacaq. Və büdcəyə qarşısında öhdəlikləri var. Büdcə qarşısında... Neft fonduna kəsir yaranacaq mı? Neft fondunun bu ilki büdcəsində kəsir qoyulacaq, amma orada bir ehtiyat yastığı var. Bəli. Yəni 43 milyard, 44 milyarda yaxın ehtiyat yastığı var. O ehtiyatdan xərcləyəcək. Yəni, əvvəlki vəsaitdən xərcləməli olacaq. Və bu ilki büdcənin qarşısında olan öhdəlikləri neft fondu yerinə yetirəcək. Amma problem burada deyil. Problem ondadır ki, Azərbaycanda nə bank sisteminə, nə hökumətin atacağı addımlara insanlarda inam yoxdur. Və hökumətin də bir doğru dürüst proqramı yoxdur ki, bu böhrandan çıxış addımları nədən ibarət olacaq. Və ona görə də insanlar, Nazım bəy də qeyd elədiyi kimi, əlində olan vəsaiti həmən valyutaya çevirməyə çalışırlar. Çünki bir 2 ildən 3 ilə yaxındır, bir inzibati qaydada da olsa, bir məzənnə sabitliyi var idi. Yəni, Azərbaycanda üzən məzənnə rejiminə çox dedi hörmətli Mərkəzi Bankın rəhbəri və hökumət nümayəndələri ki, keçmişik, artıq işləyir, sonradan keçən il, 2018-ci ildə daha doğrusu, etiraf elədilər ki, bizdə üzən məzənnə yoxdur. Keçə bilmədilər, çünki bunun institusional əsası yoxdur, bunun fundamenti, təməli yoxdur. Və deməli, inzibati qərarla tənzimlənir məzənnə. Bir inzibati qərarla uzun zamandır sabit saxlanılırdı və insanlarda manata güvən yaranmışdı, depozitlər manata çevrilirdi, dollarla olan depozitləri hətta manata çevirənlər olurdu ki, çünki dollarla faiz aşağıdır depozitlərdə, manatla daha yuxarıdır. Və indi yenidən bu dalğanın gəlməsi və hökumətin susqunluğu, çaşqınlığı, bir açıqlama verməməsi insanları keçmiş
təcrübələrinə əsaslanaraq davranış qaydalarına, yəni əlində olan vəsaiti həmən dollara çevirməyə sövq edir. Amma bizdə neftin qiymətinin düşməsi tək neft fondu ilə əlaqəli deyil. Bizdə neftin qiymətinin düşməsi xarici ticarət balansına təsir göstərir. Yəni, bu, keçən il müsbət saldo var idi. Çünki 14 milyard dollara yaxın, 13,8 milyard dollar biz almışdıq, 19 milyarda yaxın satmışdıq. Çünki neftin ortalama qiyməti keçən il 70 dollar idi. Yəni, ona görə bizdə müsbət saldo yarandı. İndi 35 dollar olsa, deməli, müsbət saldo mənfi saldoya keçəcək, ÜDM-in tempi aşağı düşəcək, yəni hətta minusa gedə bilər, mənfiyə gedə bilər ÜDM-in artımı, azalması baş verə bilər daha doğrusu. Psixoloji gərginlik yaranır, Azərbaycan cazibəliyini itirir, Azərbaycanda zaten investisiya mühiti çox pisdir, çünki hökumətin apardığı siyasət bir tərəflidir, iqtisadiyyatda atılan addımlar idarə etmədə, məhkəmə hakimiyyətində tamamlanmır deyə investor güvən yaratmır, investorlarda güvən yoxdur Azərbaycana. Ona görə o güvənsizlik daha da aşağı düşəcək, investorların marağı tamam olacaq, insanların alıcılıq qabiliyyəti aşağı düşəcək, inflyasiya yüksələcək. Yəni, bir çox buna bənzər addımlar gözlənilir, yəni gözləntilər formalaşıb və ən pisi də, belə fəlsəfi mənada da ən pisi budur ki, bu boyda ölkə, 10 milyonluq bir ölkə bir neftin qiymətinə bağlıdır. İstənilən halda Azərbaycanın xarici ticarətinin 90% neftdən asılırsa, büdcənin formalaşmasının 60% birbaşa neftə bağlıdırsa, dolayı neftdən asılılıq da kifayət qədər yüksəkdirsə, bizim burada əyləşənlərin heç birinin birbaşa neftə aidiyyatımız yoxdur. Amma cibimizdə olan 10 manatın az qala 9-u neftə görədir. Dolayısıyla neftə görədir. Çünki ölkə başqa heç nədən pul qazanmır. Ən böyük təhlükə bundan ibarətdir. Bəli. Nazim müəllim, siz qeyd eləmişdiniz ki, kölgədə belə bir vəziyyətdə, kölgədə olan məmur pulları da offshore hesablara daşınacaq. Bununla bağlı da biraz fikirlərinizi geniş izah eləsiniz. Yəqin ki, tamaşaçılarınıza maraqlı olar. Çünki bu məmur məsələsi bizim xalqımızın belə çox yaralı yeridir də, onların o əməlləri hər an... Məmur bizneslə çuğlaşıb da, obraz desə diffuziya əlaqəsinə girib. Bəli, bəli. Çox əslində yaralı yerimizdir. Biz rəqabətli iqtisadiyyat tələb edirik hökumətdən. Bunun şərtlərini biznes adamları olaraq, həm də ictimaiyyət nümayəndələri olaraq bunun müxtəlif yollarını göstərir. Çox təəssüf edirəm ki, bizim bir həmkarımız var idi, Oktay Haqverdiyev, Allah rəhmət eləsin. İqtisadçı idi, Bu, bir dəfə bir ifadə işlətdi ki, Azərbaycanı 4-5 holding idarə edir. Yəni, bu mənada ki, məmur sahibkarlığına məxsus olan mağını Azərbaycan iqtisadiyyatını göstərir. Ancaq düzdür, biz yenə də təkrar edirəm, kölgədən çıxmaq haqqında bir çox tədbirlər atılır. Ancaq təkcə kölgədən çıxmağının gəlir vergisinin, deyək, maaşlardan tutulan gəlir vergisinin minimum həddini təmin etməklə yetərli deyil. Yəni, bilirsiniz, 8 minə qədər maaş alanlar gəlir vergisinə cəlb olunmur özəl sektorda. Bununla bir hökumət bir vergilər məcəlləsində dəyişiklik edərək belə bir addım atmışdı ki, biz iqtisadiyyatı kölgədən çıxardaq. Ancaq kölgədə kimlər var? Əslində, bu suala getdikdə heç də kiçik sahibkarlar və ya ki, arxasında məmur olmayan sahibkarlar heç vaxt kölgədə uzun müddətli qala bilməzlər. Yəni, onun üçün bu resurslardan istifadə edən məmur sahibkarları var, arxasında böyük vəzifəli şəxslər olan şirkətlər var. Bəzən biz jurnalist araşmalarına rast gəlirik ki, elə insan var ki, onun adında belə deyək ki, 300 dənə şirkət var. Hansı ki, deyək ki, yerləşir, elə mənim yaşadığım məhəllədə, Qara-Qarayev prospektində, filan ünvanda, iş otaqlı mənzildə 335 şirkət qeydiyyatı alınır. Və bu şirkətləri araşdıranda görürsən ki, bu şirkətlərin əksəriyyəti SOKAR-dan və yaxud digər belə böyük şirkətlərdən tenderlər udurlar və milyonlarla vəsait bu şirkətlər üzərindən həyata keçirilir. Baxırsan direktoruna, axtarırlar, tapırlar, direktor haradasa bir dağda bir çobandır və yaxud məcburi köçkün olmuş, məcburi köçkünlərdən kimdir? Heç özündə də çox şeydən xəbəri yox. Məlum olur ki, sonra da məlum olur ki, bunlar dövlət, hansı ki, bəyan Atik bəy vurğuluyordu, dövlət büdcəsindən ayrımalar hansı ki, investisiya xərclərinə gedir. İldə təqribən 7 milyard, 8 milyard, bəzi illərdə daha çox, bəzi illərdə daha az. Bu vəsaitlərin əksər hissəsi jurnalistlərin dili ilə desək, atıqat formasında geri qayıdır. Və bunlar heç də orta sahibkarlığa və yaxud kiçik sahibkarlığa aid olan şirkətlər vasitəsilə deyil.
Təbii ki, bu vəsaitlər daha təhlükəsiz yerlərə, daha təhlükəsiz ölkələrə çıxarılır. Bunun da yolu, həmin dediyim proksi şirkətlər vasitəsilə müqavilələr bağlanır, vəsait köçürülür offshore hesablara və orada da mənimsənilir. O mal Azərbaycana gəlir, gəlmir, o artıq ikinci mövzudur. Çünki 2016-cı ildən, yəni ondan da qabaq, bir çox hadisələr baş vermişdi. Bilirsiniz, MTN işiydi, rabitə işiydi. O ərəfələr Beynəlxalq Bankdan olan hadisələr. Bir də onu göstərdik ki, 100 milyonlarla vəsait, yəni milyardlarla vəsait bu yollarla xaricə daşınır, xarici şirkətlər. Sonra da o şirkətlərin bəziləri Azərbaycana investisiya qoymuş kimi xaricilərin adı ilə yenə Azərbaycana daxil olur, yenə də burada qazanmağa başlayırlar. Və nəticə itibarilə kölgəni yaradan, dediyim kimi, məmur sahibkarlığıdır. Məmur sahibkarlığı da insarçılığı təbliğ edən bir, yəni mahiyyət itibarilə bir iqtisadi anlayışdır. Və bu mənada biz Natiq bəylə həmişə bu mövzuda çox danışırıq. Məmur sahibkarlığı ləğv olunmasa, rəqabət mühiti formalaşmasa, bizim neftdən asılılığımız azalmayacaq. İstənilən ölkənin, yəni neft və yaxud deyək, karbohidrogen ehtiyatlarından başqa xam mala söykənmiş iqtisadiyyatlar geci tezi hər hansı bir belə proseslərdən etkilənir, yəni problem yaşanır. Üzüstə, bu mənada Rusiyada, Rusiya iqtisadiyyatı da neftdən asılıdır, deyilmi? Daha çox xamaldan asılıdır. Danışarıq əlavə, Rusiyanın vəziyyəti bizdən yaxşıdır. Siz misal çəkmişdiniz, Nazim müəllim. Rusiyadakı düzdür siyasi məsələləri, amma bir əlaqələndirməyinizi xahiş edərdik. Natiq müəllimdən də eyni suallara xahiş edəcəm. Bu problem deyil. Yəni, Rusiya ilə bağlı, Rusiyanın başqa alternativ malları var. Yəni, xam mal da olsa... Siz orada deniz Surkovun, Şahinovun... Yox, yox, o başqa bir məsələ. Onu gələcək. Təbii ki, bu Malayziya samolyotunun vurulması ilə bağlı beynəlxalq tribunalda bu iş davam edir və 2-3 aya Rusiyanın aqibəti, siyasi aqibəti məlum olacaq. Çünki yəni, bu proses bizim bugünkü mövzu ilə əlaqəli olmadığına görə buna girməyək. Ancaq yenə də onu deyim ki, bizdə çox təəssüf edirəm ki, iqtisadiyyatla məşğul olan qurumlar çox Rusiyaya inteqrasiya meyillidirlər. Bəzən biz görürük, intensivləşir bu görüşlər. Yəni, yüksək səviyyədə deyək ki, Rusiya biznes adamları burada qəbul olunur. Müxtəlif vilayətlər səviyyəsində forumlar keçirilir. Ancaq biz bilməliyik ki, Rusiya iqtisadiyyatı da xam mala söykənən iqtisadiyyatdır. Və Rusiya az qala ildə 500 milyon tondan yuxarı neft istehsal edir. Bundan əlavə Rusiya təbii ki, özü bir korrupsiya mənbəyidir, bir izqoya, yəni belə deyək ki, şeyə çevrilib də, dünyadan təcrid olunur. Və 2008-ci ildə bizim həmin strateji layihələrimizə ən böyük təhdid Rusiyadan gəldi. Gürcüstanı işğal etmək istəyirdi. Düzdür, bizlə olan münasibətlər çərçivəsində ola bilər ki, onda taktiki olaraq addım atdılar ki, bunu davam etmədilər. Ancaq Ukraynanın olan proseslər bir daha onu göstərir ki, Rusiya etibarlı tərəfdaş deyil. Nə zamana qədər ki, Rusiyada demokratik hakimiyyət qurulmayacaq, nə zamana qədər ki, orada da bir nəfərdən və yaxud bir neçə nəfərdən asılı olan bir hakimiyyət qalacaq, təbii ki, biz təhdid altındayıq. Bu mənada biz Rusiya xalqınla bizim çox gözəl münasibətlərimiz var, heç bir xalqla biz bizim problemimiz yoxdur. Sadəcə Rusiyanın şovinist dairələri. Təbii ki, Rusiyanın tarixən bizə olan münasibətini göz önünə gətirməliyik. Bir də ki, Rusiya bizə həmişədən, yəni kiçik qardaş da yox, belə öz istifadəsində olaraq, belə baxır. Mən də biz siyasətimizi elə qurmalıyıq ki, qonşu ölkələrlə tam demokratik şəraitdə bərabər hüquqlu münasibətlər qurmalıyıq, iqtisadi münasibətlərimizi inkişaf etdirməliyik, mədəni münasibətlərimizi inkişaf etdirməliyik. Ancaq təbii ki, Rusiya ilə heç bir siyasi hərbi blokda biz təmsil olunmalıyıq. Buyurun, Latif Bey. Rusiya ilə bağlı əslində biraz fərqlidir vəziyyət. Bu son neftin kəskin ucuzlaşmasının Rusiyanın bir strateji qərar aldığını da düşünürəm mən. Çünki 2016-cı ildə OPEC-lə Rusiya anlaşdı və süni yolla neftin qiymətini qaldırmaq istədilər. Yəni, hasilatın azaldılması, bazara sözlü müdaxilələr.
O zaman Amerikanın gündəlik neft hasilatı 8,6 milyon barel idi cəmi. Və həmin anlaşmadan sonra neft həmin anlaşma zamanı 46 dollar idi. Qalxdı 60-a qədər yüksəlişlər baş verdi. Hətta 70-ə qədər yüksəlişlər baş verdi. Bəzi aylar var idi ki, 82-83 dollara qalxdı neft. Yəni bu neftin qiymətinin artması bu müdaxilələrlə Amerika slans, yəni o kaya nefti istehsalçılarının işinə yaradı. Bugün Amerikada 3400-ə yaxın kiçik orta şirkətlər var, böyük şirkətləri kənara qoysam. Hətta insan var ki, bir buruğu var, həyətində qurub neftini çıxardır və satır. Yəni, bax, bu kiçik işlətməcilər maya dəyərinin yüksək olmasına baxmayaraq, o slans neftinin qazancla işləməyə başladılar və Amerikada neft hasilatı kəskin artdı. Bugün Amerikanın neft hasilatı gündəlik 13,1 milyon bareldir ki, bu da dünya rekordudur. Yəni, həm Səudiyyədən, həm Rusiyadan daha artıqdır. Və 4 ildən sonra Rusiya anladı ki, bu strategiya əslində gələcəkdə dünyanı neftə boğacaq. Neftin qiyməti daha kəskin edə bilər. Və kiçik oyunçuları bazardan çıxartmaq lazımdır və əsasən də Amerika slans istehsalçılarını bazardan çıxarmaq lazımdır. Çünki OPEC-in təklifi buydu ki, Səudiyyənin indi 1,8 milyon gündəlik hasilat azaldılmışdı. Əlavə olaraq 1,5 milyon da azaltmaq istəyirdilər və Rusiyada əlavə 500 min azaltmalı idi. Və Rusiyanın, Səudiyyənin azaltdığı bazara Amerikanlar girirdi, Amerikan şirkətləri daxil olurdu, Kanada şirkətləri daxil olurdu. Çünki Kanada'da da ciddi neft hasilatı artıb, 1,2 milyon bareldən 3 milyon barelə yaxınlaşır indi Kanadanın istehsalı. Yəni, bax, bu strateji qərardır ki, 1 il, 2 il aşağı qiymətlərə dözmək, Amerikanın slans istehsalçılarını bazardan sıxışdırmaq, sonradan qiymətin daha tarazlı və iqtisadi əsaslandırılmış formada yüksəlməsinə nail olmaq. Və bunu bu strateji bir qərardır. Amma Rusiya iqtisadiyyatı bəli, 2 il buna dözə bilər açığını. Həm qızıl valyuta ehtiyatları çoxdur, həm də çox şaxəli modelə keçidlə bağlı bizdən daha yaxşı durumdadılar. Hətta nə qədər qəribə səslənsə də, sanksiyalar Rusiyanı biraz ağıllandırdı. Sanksiyalardan sonra Rusiya öz istehsalını qurmağa başladı, aqrar sektorunu artırmağa çalışdı, yeni-yeni sahələrə investisiya qoymağa başladı. Mən hörmətli həmkarımla razıyam ki, korrupsiya da var, ciddi böyük korrupsiya layihələri də var orada, addımları da var orada. Amma kiçik və orta sahibkarlıq inkişaf elədi. Bizdən nisbətən. Bəli. Və neftdən, qazdan asılılıq Rusiyada bizdən azdır. Bizim dediyim kimi 90% civarında ixracatımız neft qazdır. Onlarda təqribən 60%-ə yaxındır. Hətta 58-57%-dir. Yəni digər silah məsələn ixracı onlarda təqribən 10-12 milyard dollarlıq elə silah ixracı var. Düzdür, elə bizim kimi ölkələri hərifləyib silah da satırlar, o başqa məsələ. Amma hər halda silah ixracatları da var. Yəni bu da var. Yəni kənd təsərrüfatında da bir ciddi irəliləmə var. 11 dövlət 11 böyük avtomobil şirkəti Rusiyada istehsalla məşğuldur, fəaliyyət göstərir, Toyota, Mercedes, BMW, yəni kifayət qədər çox şaxəli modelə keçidlə bağlı müəyyən addımlar atılıb. Rusiya daha liberal bir mazalar. Natiq bəyin sözünə qüvvət qeyd etməliyik ki, təbii ki, sanksiyalar istənilən ölkənin öz daxili resurslarını mobilizə etməyə məcbur edir. Çünki vətəndaşlar yeməlidirlər, geyinməlidirlər və təbii ki, ixracın əvəz olunması bir dövlət proqramı var idi Rusiyada və bunun üçün milyardlarla vəsait qoyuldu. Yəni, hansı ki sahələr xaricdən asılı idi, əsas da texnoloji avadanlıqlar mı deyək, düzdür onların səviyyəsi, keyfiyyəti aşağıdır, ancaq bugün özünü təmin edə bilir. Yəni, azacıq da olsa bunu əvəz edə bildi. Sonra aqrar sektorda Rusiya artıq bir neçə ildir taxıl ixracına görə dünyada birinci rekord vurub, bəli. Kanadanı keçdi. Kanadanı keçdi. Yəni ərzaq təhlükəsizliyini də tam təmin edir. Bu mənada yəni meşə materialları da Rusiya yəni dünya lideridir. Dünya lideridir. Bir çox sahələr var ki, Rusiya özünü təmin etmək üçün alternativ yollar artıq tapıb. Ancaq bayaq dediyimiz bu Səudiyyə Ərəbistanıyla o danışığa getmək məcburiyyətdən irəli gəlir. Həm də ki Rusiya ənənəvi olaraq Avropa Birliyi ölkələrini və digər ölkələrini qazla şantaj edir. Yəni, bu qazı bir silah kimi istifadə edir, yəni təzyiq kimi. Bu mənada Amerika Birləşmiş Ştatları və onların tərəfdarları, biz heç birini müdafiə etmirik, nə Rusiyanı, biz öz məmləkətimiz bizi düşündürür. Bizə çox balaca ölkə etdiyin, böyük dövlətlər dalaşır, artıda biz qalırıq. Biz fikirləşməyək, biz neft-qaz ölkəsi, ancaq bizim
neftimiz, qazımız heç bir Macaristana bəsənəcək qədər deyil. Yəni, məncə, o layihələr daha çox siyasi əhəmiyyət daşıyır, deyil mi? O da olar, o da var. Amma orada... Nə qədər Avropada, Rusiyaya bir haşiyə çıxmaq istəyirəm. Burada elə bu, əgər bu strateji qərardırsa, siz yaxşı bilirsiniz ki, qazın qiyməti də neftə bağlıdır. Yəni, bir formulla hesablanır. Neftin qiyməti düşdükcə, qazın da qiyməti düşür. Belə ona görə bir şok effekti yaradır bəzi ekspertlərdə ki, Rusiyanın ağlı mı qaçıb ki, həm neftin qiymətini salsın və həm də əsas ixracatçısı olan qazın qiymətini salsın. Çünki Avropaya 150 milyard kub metr qaz satır. Amma burada da çox ciddi bir nüans var. Amerikanlar da qaz satmaq istəyir Avropaya və satırlar da və həcmini artırmaq istəyir. İndi azdır, təqribən 18-20 milyard kub metrə çatmağı düşünülür bu il. Amma gələn ildən 80 milyard kub metr qaz satmağı düşünülür. Minlərlə terminallar tikilir. Amma problem nədir? Yox, ancaq Amerikanların istəyi odur ki, Amerikanlar gəmilərlə satırlar da, gəmilərlə sıxılmış qazı, maya qazı gətirirlər. İspaniyada, Fransada limanlar qurulub, Almaniyada limanlar qurulub. Yəni, bu Pompeo'nun səfərindən də bağlı ola bilərmi? Çünki gəldi və dedi ki, biz Belarusa neft satmağa hazırlaşırıq. O, məncə, biraz daha kiçik məsələdir, amma məsələnin məğzi nədir? Amerikanların Avropaya satacağı qaz istər-istəməz daha baha başa gəlir. Çünki sıxılmış qazın daşınması, onun maye halına yenidən keçirilməsinə əlavə enerji. Bu, təqribən Amerikanların hesablamalarına görə təqribən 350-400 dollar olmalıdır ki, qazın qiyməti, bu rentabelli olsun. Rusiya qazı 150 milyard kub metr Avropaya qaz satır. İndi Rusiya hazırdır ki, 2 ildə bu qazı 200 dollara satsın, hətta 195 dollara, 190 dollara satsın. Çünki artıq müqavilələr yenilənməlidir 6 aydan sonra, yəni iyul ayında təqribən. O, Amerikan qazının da Avropaya girməyinin qarşısını alır. Yəni, Ruslar çox böyük oynamağa cəhd edir. Amma problem nədir? Problem odur ki, Rusiyanın böyük oynamağa cəhd etməsi öz daxili insanlarının rifah halının zəifləməsi hesabına başa gəlir. Çünki Rus rublu artıq 10% dəyər itirib, 11% hətta dəyər itirib. Deməli, Rusiya əhalisi artıq 10% kasıblaşıb və ona görə də əhalini həmişə bir təbliğat altında saxlayırlar, xarici düşmən obrazı altında saxlayırlar ki, əhali öz pis dolanmağının günahını Amerikada görsün, Avropada görsün, Türkiyədə görsün, Səudiyədə görsün, amma tək ki, öz hakimiyyətində görməsin. Problem ondan ibarət. Bu ənənəvi siyasətdir. Görürəm, Nəzakət xanım bizi politoloji suallara daha çox çəkir. Çünki özünün sahəsidir. Deyil daha, bu mənada təbii ki, Ukraynada başlamış problemlər Donbasda, yəni Rusiyanın oranı faktiki işğal etməyi də Slansk qazları ilə bağlıdır. Donbasın özünün ehtiyatları, gələcəkdə bunların çıxarılması həm də Rusiyanın qazından asılılığı azaldacaqdır. O cümlədən Polşada da. Yəni, bu proseslər gedir. Ancaq bir məsələni deyək ki, Rusiya ənənəvi istərinin Kreml siyasətini davam etdirir. Bu siyasət nədir? Xarici düşmən obrazı yaratmaq. Yəni, bütün problemlərdə günahkar xarici ölkələrdir. Yəni, əvvəl Amerikaydı, NATO-ydı. İndi daha çox alıb. İndi Ukraynada var. Hətta Estoniyanı rəsmən öz doktrinalarına, Estoniyanı 1,6 milyon əhali yaşayır. Rusiyanın ən böyük düşmənləri siyasətə daxil edib. Yəni, geopolitikanı bir növ, yəni Rusiya özünün iqtisadiyyatı axı dünyanın ümumi daxili məhsulunda heç 2% deyil. Yəni, sən nə deyir olar ki, 25% dünya iqtisadiyyatında payı olan Amerika Birləşmiş Ştatları ilə deyək ki, digər ölkələrlə, onun tərəfdaşlarından, Avropa Birliyində hesablandı, baxır, gəlir ki, 70%-ə çıxır. Yəni, bunlarla sən baş-başa gələ bilərsən, yəni bu mənada. Yəni, özü bir normal ütü istehsal eləyə bilmir, amma dünyaya bu yolla meydan oxumaq. Ancaq çox təəssüf edirəm ki, bu mənada kiçik adamların böyük iddiaları dünya liderinə çevrilmək, dünyanı idarə eləmək iddiaları təbii ki, öz xalqlarının rifah halının hesabına başa gəlir. Yəni, bu hegemonluq iddialarından potensial uyğun gəlmir. Biz hissiyyərinin son illərində çox bəllidir ki, iqtisadiyyat nə gündə idi. Ancaq ura patriotizm var idi. Yəni, biz dünyada ən güclü dövlətik, hissiyyəri ilə hamı hesablaşır. Baxırsınız, bizim nüvə raketləri belə oldu, kosmosa belə getdi. Necə ki, çox üzr istəyirəm, indi bizim hökumət üzvlərinin də eyni retorika var ki, biz kosmik dirjavayıq, nə bilim, planımız var. Avropa bizdən asılı enerji təhlükəsində mühüm rol oynayır. Ancaq
Təbii ki, bunlar biz ritorik belə gülürük, ancaq bir məsələ var ki, biz özümüzü əslində aciz göstərməməliyik. Bu mənada biz yaxşı dövlətik, normal vətəndaşlarımız var. Ancaq normal vətəndaşlar onu televiziya ekranlarından eşidəndə, gəlib evlərinə girəndə və yaxud maaş alanda bunu hiss eləməlidirlər. Bu mənada hökumətlərin əsas vəzifəsi vətəndaşların, sahibkarların daha çox vəsait qazanmasına şərait yaratması və o vəsaitlərdən daha çox vergi toplaması olmalıdır. Və çox təəssüf edirəm ki, Natiq bəy də, biz də son seçkilərdə iştirak edən adamlar olmuşuq. Ancaq Milli Məclisin bugün yeri gəlmişkən açılışı olub, xalqımız yəqin qiymətləndirir, dəyərləndirir. Hesab edirəm ki, biz gündəmi müəyyən bu tipli hadisələrlə zəbt etməkdənsə, mən hesab edirəm ki, hökumət doğru dürüst bir iqtisadi siyasət ortalığı qoymalıdır. Biz strategilərimizi məlum eləməliyik, biz hansı hədəfə gedirik, hansı məqsədlərə gedirik, biz xaricdə bayaqlar maliyyə yastığından danışır Natiq bəy. Artıq banklar kredit faizlərini artırırlar. Artıq banklar özlərini sığorta eləmək. Yəni, yenə giririk depressiyaya. Yəni, bu problemlər yenə də sahibkarlığın əlini qolunu bağlayacaq. Yəni, banklar və sahibkarlar başlayırlar müxtəlif mexanizm fikirləşməyə ki, hökumətin problemlərindən, yəni yaratdığı süni problemlərdən özünü sığortalasın. Ancaq hökumət nə eləməlidir? Asanlaşdırmalıdır bu işləri. Ancaq nə eləyirlər? Müxtəlif qurumlar yaradırlar. Yaxşı, biz ölkədə bu təkcə gömrük sistemini analiz etmək yetərlidir ki, bizim iqtisadiyyatımız nədən ibarətdir? Çox təəssüf edirəm ki, əlavə dəyər vergisi də daxili istehsaldan azalır, yəni daxildən toplanan əlavə dəyər vergisi azalır, ancaq idxaldan daxil olmalar artır. Yəni, bu deməkdir ki, biz istehlakçılar olaraq başqa ölkələrin iqtisadiyyatına xidmət edirik. Gündə də bir mol açılır. Bu molların da hamısındakı xarici brendi... Yəni, biz elə bil ki, Türkiyə, Çin, nə bilim, Laos, Kampuçiya, Sri Lanka istehsalçılarını maliyyələşdirməklə məşğul. Mən anlayardım ki, məsələn, Azərbaycan düzdür, BMW, Mercedes tipli maşını istehsal eləyə bilməz. Artıq gecikmişik, bu çox gecdir. Mən bilim, kompüter, iPhone, yüksək texnologiyalarla bağlı bir alt yapımız yox. Yəni, bunun üçün... Elmi potensialımız çox təəssüf ki, yoxdur. Amma bir corab ki, toxuya bilərik, bir köynə istehsal eləyə bilərik, nə bilim, bir yüngül sənayini ki, qaldıra bilərik, bunu ki, eləyə bilərik. Xalçada da mənim yaralı yerimdir, onu da dövlət toxuyur. Gör, nə günə qalmışıq ki, Azərbaycanda Azər Xalça dövlət şirkəti yaradılıb. Yəni, dövlət xalça toxumalı deyil. O Azər Xalça da ziyanlı işləyir. Zərərlə işləyir. Bəli, ziyanlı işləyir, zərərlə işləyir. Niyə? Yəni, dövlət öz iqtisadiyyatda ən pis menedjerdir. Dünyanın hər yerində bu belədir. Dövlət ən yaxşı halda start-up rolunu oynaya bilər, bir müəyyən təşviq proqramları qəbul edə bilər. Amma bizim Azərbaycan hökuməti və dövləti istəyir ki, hər şeyə özü nəzarət eləsin. Hər şey öz əlində olsun. Hər şey çox dar bir çevrənin nəzarəti altında baş versin. Bunlar düşünürlər ki, biznes nəzarətdən çıxsa, yəni kiçik və orta sahibkarlar sonradan özlərinin maraqları çərçivəsində artıq ictimai-siyasi fəaliyyətlərini də artıra bilərlər. Yəni, bunun kökündə duran əslində əsas məsələ budur. Yəni, kiçik və orta sahibkarlığın da boğulmasının səbəbi budur. Məsələn, Rusiyada nə qədər çalışsalar da dövlət özü böyükdür, ərazisi böyükdür, kiçik orta sahibkarlıq daha sərbəstdir deyə. Məsələn, orada Navalny kimi bir müxalifət lideri hər ay təqribən 200 milyon rubla yaxın ianə toplaya bilir. 200 milyon rubl bunu orta və kiçik sahibkarlar verir və onlara da heç kim heç nə demir. Bizdə bunu biz edə bilərikmi? Məsələn, bizim təşkilat elan eləsin ki, ianə toplayırıq, 10 min ianə toplamışıq. Bizə ianə verənləri sabah bandatda elə baxacaq. Seçkidə elan etmişdiniz deyəsən. Bəli, elədik, çox az oldu. Məsələn, mənim şəxsən, mənə indi tanıyırlar, daha çox tanıyırlar, 806 manat ianə daxil olmuşdu mənə səhvdə. Kiçik bir elə qeyd elədiniz kimi, yəni bir problem olan kimi kiçik ya böyük dəxli yoxdur. Yəni istər neftin qiyməti ilə bağlı olsun, istər koronavirusla bağlı, İranla sərhədi bağlayan kimi o dəqiqə ora gedib gələn insanların artıq ticarət, o cənub sərhədlərimizdə artıq bir ifriç vəziyyəti yaratdı, deyilmi? Yəni, bu da onu göstərir ki, xarici bazardan çox asılıyıq, xarici... Bu əslində Azərbaycan hökuməti çox... Yəni, belə bir məsələni özünə aydınlaşdırmalıdır. İqtisadiyyatda istənilən addım ata bilər. Hətta pozitiv addımlar da ata bilər, hətta belə çox xoş addımlar da ata bilər. Amma bunun effekt verməsi üçün idarə etmənin fəlsəfəsi, prinsipləri, yanaşması dəyişməsə,
Normal məhkəmə hakimiyyəti, ədalətli məhkəmə hakimiyyəti qurulmasa, normal təşviq proqramları aparılmasa, məmur biznesdən qoparılmasa, qovulmasa, heç bir effekt verməyəcək. Yəni, bunu anlamalılar. Millət vəkilləri də məşğul olurlar bizneslə. Yəni, hər gün birinin siyasi çıxır, baxmayar ki, qanun qadağan eləyir, amma millət vəkilinin... Yəni, söhbət biz nədən gedir? Söhbət lap kiçik orta sahibkarlıqdan da getmir. Söhbət ondan gedir ki, bayaq Oktay müəllimdən sitat gətirdi ki, ölkəni 5-6 holding idarə eləyir. Mənə elə gəlir ki, artıq ölkəni 1 holding idarə eləyir. Yavaş-yavaş yüzü ona doğru gedirik. Yəni, bax, bu da monopoliyanın, insarçılığın ən pik nöqtəsidir. Yəni, bax, bu qədər bravo açılır da, bu qədər tükanlar açılır. O bravoda satılan məhsulların təqribən 78-80% xaricdən gətirilir. 80%-ə yaxını. Və o xaricdən gətirilən malın biz manatla ödəyirik kassada. O manat, nə bilim, xaricinin cibinə manat şəklində getmir axı. O da təzdən dollara çevrilir və ölkədən çıxarılır. Təsəvvür eləyin, bu qədər xarici şirkətlərin böyüməsi üçün çalışan bir Azərbaycan xalqına çevrilmiş. Bizdə bunu istehsalı eləmək mümkün. Adi makaronu buraxa bilmərik biz. Nə bilim, verməşil istehsal eləyə bilmərik. Yəni, çox asandır bunu. Bunun məsələn, iş adamları var ki, bunu çox asanlıqla həyata keçirə bilərlər. Sadəcə, iş adamları Azərbaycanda investisiya yatırmaqdan çəkinirlər. Hətta mən bir dəfə bir zarafatla bir yazı yazmışdım ki, Mark Zuckerberg əgər Azərbaycanda açsaydı Facebook-u, dəyəri 1 milyon dolları keçən kimi aparıb bandoteldə döyüb parolları əlindən alacaqdılar. Və səlam, bitəcəkdir bundan da. Yəni, bizdə Azərbaycanda biznes ona görə çəkinir investisiya yatırmaqdan. Və ona görə çəkinir. Bax, bu şərait düzəlməsə, hökumət lap belə xoş niyyətlə belə addımlar atsa iqtisadiyyatda, bu sadaladığımız problemlər düzəlməsə, effekt verməyəcək. Yəni, əsas problem budur. Çox qəribədir ki, səslənən fikirlər, yəni biz Natiq bəylə səsləndirik, dəfələrlə bunu müzakirə edirik. Deyək ki, dövlət başçı səviyyəsində də deyək, korrupsiya qarşı və digər tədbirlərlə bağlı həmin fikirlər səslənir. Həmin fikirlər səslənir. Ancaq nəticə itibarilə dəyişən bir şey yoxdur. Və yaxud bayaq qeyd etdiniz, millət vəkilləri haqqında müxtəlif yazılar dərc olunur, sübut olunur ki, bunların bu qədər biznesi var. Özlərində təpər tapıb heç olmasa istifa vermirlər. Yəni, bu ictimai nüfuzlu şəxslər niyə bunu eləmirlər? Yəni, bu qəribədir. Yəni, xalqımız, yəni, mənəviyyatımız bu qədər mi? Əvvəl deputat olmuş, sonradan müxalifətə keçmişlərin də çoxlu sayda biznes proyektlər, biznes obyektlərinin olduğu üzə çıxır. Heç olmasa onlar üzr istəmirlər ki, belə bir şey gəlirlər. Məsələ ondan ibarətdir ki, hamı dövlət vəzifəsini və ya dövlətin verdiyi resursları öz şəxsi resursu kimi istifadə etməyə davam edir. Və doğrudan da həqiqi sahibkarlıq, real sahibkarlıq, real partiyası yox. Real sahibkarlıq bir şey edə bilmir. Çünki real sahibkarlıq məmur sahibkarlığına uduzur. Bəri başdan startdan uduzur yəni. Bəs bu oligarx nazirlərin sıradan çıxarılması bu prosesə təsir elədimi? Müəyyən dərəcədə təsiri var, amma onlar vəzifədən qoparılsa da, səlahiyyətdən qoparılıbmı? Bax, sual budur. Yəni, onlar bugün əgər zəng eləyib hər hansı bir məsələsini həll edə bilirsə. Ona görə hökumətə tövsiyəmiz ondan ibarətdir ki, kənarda diyansın, sahibkarlara mani olmasın, bu insanlar daha çox məhsul istehsal eləsinlər, daha çox gəlir qazansınlar və o gəlirlərindən vergi ödəsinlər. Və dövlət də onu sosial layihələrinə və digər layihələr xərcləsin. Yəni, klassik anlamda bugün dünyada, sivil dünyada dövlətin anlayışı budur. Bu mənada biz təkcə neftin üzərində oturub, nefti BP çıxardır və yaxud beynəlxalq konsorsium çıxardır, biz onu satırıq, ondan gələn vəsaitlər də yenə də ədalətli paylanmırsa, haqları yeyilirsə vətəndaşların, vətəndaş gedir seçkidə onun haqqını yeyirlərsə, bu hökumətdən, hakimiyyətdən heç vaxt razı qalan deyil. Və biz bu seçki kampaniyası zamanı insanların üzündə onu gördük. İnsanlar çox qəzəblidirlər, insanlar çox narazıdırlar. Və insanların narazılığını daha da artırmayın. Qoy insanlar rahat nəfəs alsınlar, rahat biznesini idarə eləsinlər, rahat gəlir əldə eləsinlər. Hökumət də üzərinə düşən görəvli sosial-iqtisadi prosesləri idarə eləsin və sosial ehtiyacları olan insanlara kimə uşaq pulu lazımdır onu versin, kiminin kommunal xidmətləri güzəlişdə olunmalı onu eləsin, qanunla güzəlişlər tədbiq olunsun. Yoxsa imtiyazlar müxtəlif nazirlərə, müxtəlif vəzifə sahiblərinə yox, vətəndaşları onu qanunla almalı olan insanlara verəsin o imtiyazlar. Çox təəssüf edirəm ki, bir hadisəyə də toxunaq, çünki bu bizim ən ağırlı yerimizdir.
Son günlər şəhidlərimiz artır. Allah hamısına rəhmət eləsin. Ancaq mənim xatirimə düşən odur ki, 2006-cı ildə biz Milli Məclisdə olarkən o zamana qədər qanunvericiliklə sığorta, yəni şəhid olmuş hərbi qulluqçuya 1100 manat, yəni indiki ekvivalentdə verilirdi. Bizim təkidimizlə, mən təklif eləmişdim 100 dəfə artırılsın, ancaq 10 dəfə artırıldı. 11 min manat bugün şəhidə verilən pul, bu heç nədir? Yəni bunun iqtisadi, düzdür, heç bir insan ölümünü, evlad ölümünü qiymətləndirmək olmaz. Ancaq müharibə aparan ölkədə, faktiki ki, ərazisinin bir qismi işğal olunmuş ölkədə belə dəyər olmaz. Bu sığorta haqqı ən az 10 dəfələrlə artırılmalıdır. Və bunun mən ümid edirəm ki, yeni fəaliyyətə başlamış millət vəkilləri bunu nəzərə alacaqlar və hökumətdən bunu tələb edəcəklər. Mən inanmıram. Çünki mandat qeyri-qanuni yolla uğurlanmış əksəriyyəti insanların özlərində cəsarət tapıb bunu yəni, düşünmələri də belə... Nazım müəllim sözünə qüvvət, bir Amerikanın ən belə uğurlu prezidentlərindən biri Reaganın bir maraqlı açıqlaması var. Deyir, sahibkarlara üzünü tutub danışır. Deyir ki, əgər sizin qapınızı döyürlərsə, siz soruşsanız kimdir, desə ki, dövlətəm, gəlmişəm sənə kömək eləməyə, açmayın. Dövlət heç vaxt sizə heç nə yaxşı eləməyəcək. Hə, bu, Amerika prezidentinin dediyi sözdür. Yəni, Azərbaycanda da buna oxşar bir situasiyadır. Azərbaycanda hökumət mane olmasa, Azərbaycan milləti, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti çox bacarıqlıdır. Bəli. Çox bacarıqlıdır. Daşdan pul çıxartmağı bacaran millətdir. Dünyanın heç yerində yeri gəlmişkən bu atalar sözü yoxdur. Bəli. Siz Almanın yanında, İngilisin yanında daşdan pul çıxardırıq desəniz, o çox qəribə sifət alar ki, bu nə demək? Ya da yumurtadan yun qırxırıq. Klassik anlamda Natiq bəy düz deyir. İstənilən dövlət, yəni struktur xalqın üzərində bir təzyiq mexanizmi. İstər bu demokratik hakimiyyət olsun, istər avtoritar, istər diktatura. Ancaq təbii ki, vətəndaşlar nəsizsə idarə olunmalıdırlar. Yəni, başqa bir metod yoxdur. Da. Hökumətlər olmalıdır. İdarə etmədə adil olmalıdır. Hə, adil olmalıdır. Yəni, insanların haqqı yeyilməməlidir. Əsas odur. İnsan nə vaxt etiraz etməyə başlayır? Özünə qarşı haqsızlığı görəndə. İnsan, insanın gəliri az ola bilər. O fikirləşər ki, mən yaxşı təhsil almamışam, yaxşı biznes qurmamışam. Ona görə mən flankəsdən az qazanıram. Buna qanı ola bilər vətəndaş. Ancaq baxanda görəndə ki, kiminsə qohumu, kiminsə əqrabası gətirir onun üzərinə, onun başının üzərinə yerləşdirilir. Bu başlayır o adamları idarə eləməyə, bacarığı olmaya. Və bizim kadr islahatlarının əksəriyyəti bu tipdə həyata keçirilir. Çox təəssüf ki, onların insanlar artıq içəridən etiraza başlayırlar. Və bu da sonunda böyük bir etiraza səbəb olur. Bu baxımdan mən adil olmağa çağırıram hakimiyyəti. Və hakimiyyət insanların haqqını yeməsinlər. Son seçkilərdə yenə bir daha onu vurğuluyorum, çünki bu gündəmdə olan məsələdir. Və biz o müstəqil namizədlər də, partiya mənsubiyyəti olanlar da, ancaq ona etiraz edirlər ki, yaxşı, bu adamın məndən üstünlüyü nədir, bu dövlət üçün, əgər belə dərindən düşünsək, yəni o gəlib, məni qalib gəlsəydi, mən təbii ki, onu təbrik edirəm. Əlini sıxıb təbrik edirəm. Yəni bizim dünya görüşümüz ondan ibarətdir. Yoxsa mən filankəsin jurnalistiyəm, mən filankəsin qohumuyam, mən filankəsin ailə üzvüyəm. Yəni bu nə təfəkkürdür? İndiki şəraitdə bu nə dərəcədə düzgündür? İnsanlar təmsilçilik üçün mübarizə aparırdılar. Bu təmsilçi olan adam heç vaxt hakimiyyətdə dövlətə qarşı çıxmaz. Yəni doğru təmsilçilik qazanıbsa. Yəni dövlətin anlamı budur. Bu mənada Natiq bəyin sözünə qüvvət verirəm ki, istənilən hakimiyyət bir təzyiq vasitəsidir xalqın üzərində. Xalq həmişə istəyər azad, asudə olsun. Ancaq o qanunlar işləyən ölkələrdə, o qaydalar doğru düzgün təsbit olunan ölkələrdə heç kəs etiraz edilməyir. Yəni, özünə etiraz edə bilir ki, yaxşı, mən niyə düzgün çalışmamışam, mən niyə düzgün... Anda biz indi artıq məcbur oluruq bu günahı hakimiyyət mənsublarında axtarmağa. Çünki bu şəraiti yaradan onların bu uzaq görməyən siyasətləridir. Yəni, bu doğru siyasət deyil. Yəqin ki, Adam Smit özü də Azərbaycana gəlsəydi və bugün görsəydi, çox şoka düşərdi. Belə deyək ki, bu iqtisadiyyatın bütün qanunların pozulduğu nə sosialist qaydası kimi sosializmdir, nə kapitalizmdir. Bu nəsə orta bir... Yox, bu, bizdə Azərbaycanda dövlət iqtisadiyyatıdır. Vəssalam. Yəni, dövlət iqtisadiyyatıdır. Dövlət iqtisadiyyatının çox eybəcər bir formasıdır. Dövlət hər şeydə, hər yerdə hegemon olmaq istəyir. Və bu, o hegemon olmasının da səbəbi siyasi
səbəblərdir. Yəni, iqtisadi yox, siyasi səbəb. Daha çox siyasi səbəblər. Siyasi səbəblər. Biz növbəti verişlərimizdə bu siyasi tərəflərlə də, yəni iqtisadi problemlərin siyasi tərəflərlə bağlı bir debat təşkil edərik. İnanıram ki, tamaşaçılarımıza da çox maraqlı olar. Çox təşəkkür edirəm, hörmətli qonaqlarımız gəldiyiniz üçün. Minnətdaram. Biz təşəkkür edirik. Sağ olun, salamat qalın. Thank you.